Kəndimizə skor gəlmir, taksi gəlmir. Pajarını yanıb qutarandan sonra gəlir. Şəhər mərkəzinə tək çıxışı olan bu kənd yolu uzun müddətdə asfalt üzünə həsrət qalıb. Söhbət 1000 nəfərdən çox sakinin yaşadığı Bərdənin Məmmədli kəndindən gedir. Nazırlı kəndi ilə bizim kəndin arası 7 kilometrdir. Bu 7 kilometr məsafə artıq gedilməz haldadır. Kənd daxili yollarımız da çox bərbad vəziyyətdədir. Bələdiyyə torpaqlarına görə vergi veririk. Heç olmasa verdiyimiz vergilərə görə kəndin daxili yollarına bir baxılsın. Aidiyyatı bəli, orqanlara da müraciət dəfələrlə eləmişik. Heç bir nəticə də görmürük bu haqda. İcra nümayəndəsinə deyirik, icra hakimiyyəti dəfələrlə demişik, onun deputatımıza demişik, heç bir nəticəsi də yoxdur. Neçə dəfə bu kətdə ot yanıb, ev yanıb, pajarını yanıb keçəndən sonra gəlib çıxıb bura. Aidiyyatı orqanlardan xahiş edirəm, artıq dərəcədə. Bizim bu yolumuza bir əncam çəksinlər. Qəbristanlığımızın yolu yoxdur. Qəbristanlığın bizim aramız hardasa 7-8 kilometrdir. Yolumuz yoxdur. Kanalın böyrünə gecəndə bismillahla keçirik. 2 saat uçacaq düşəcək kanala. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən münasibət öyrəndik. Kəndlərarası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişaf dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində də Bərdə rayonu ərazisində mühüm yol infrastruktur layihələrinin icrası həyata keçirilib və davam etdiriləcəkdir. Qeyd edilən kənd yolunun yenidən qurulması ilə bağlı həmin yolun təmir nəzərdə tutulan avtomobil yollarının siyahısına daxil edilib. Bununla bağlı yaxın gələcəkdə təkliflər hazırlanaraq aidiyyəti üzrə təqdim olunacaq. Qeyd eləyək ki, sözügedən yol Yevlax-Ağcabədi magistral avtomobil yolunu da birləşdirir.